Salam. Kamil Canfurbek, grafik dizaynda okudum ben. Başta arxitektura dizaynadı. Dizayn ilə ki qızqama, başta arxitektura okudum ki, en azı grafik dizaynda okudum. Saytdan online zakazak gördüm. Photoshop, arxitektura nəriyəndə 4 gündə bir zakaz aldım. Bir Amerikayken şubuların gəpəşdik, işlədik. Deyəkən o zakazan nəlinə ağından keyin, özünə işini bitirəyəndə keyin, bunu da vermədi. Yani Upwork'a yazdım. Upwork bu mücaz indirdim. Mən Upwork'dan e-mailimi yadda kalan, yazıb alan ki, Upwork'dan bunu işi yakmadı, yok deyip red etdi beni. Red etdildi, red yazıq etdi beni işimi. Birinci dərsdə bizə ustaz Photoshop'unu başta düşündürdü özü. İkinci dərsdən keyin menülarını tükettik. Colorgraph'da logotip yazıb aladı, bannerlarını yazıb aladı. Meyvələrin rəsmini, reklamanı, bannerlərin işlək gördük. Məsələn, rəsmə düşəndə arka fon, məsələn, birisi qızı bərçim üçün arşalarını ölçüb durursam boladı, onlarını doğrulasam boladı ikən. Photoshopda şöyrə yaptım onu.